Hər kəsə salam dostlar, mən Mətin. Bugün sizinlə yepyeni videomla qarşınızdayam. Dostlar, bugünkü videom ondan ibarətdir ki, bugün mən sizinlə aldığım zırh paketləri göstərəcəyəm. Gəlin videomuza keçid alaq. Dostlar, ilk zırh paketim hamının bildiyi içində 60 dənə olduğunu deyirlər, amma içində 60 dənə deyil olan zırh paketlər. Amma yəni, bu hamı tanıyır da. Bundan 2 paçka aldırmışam. Sonra qiymətlərini də deyərəm. Deyəsən, hə. Bir də belə oyun yaxından göstərim. 3 bucaqdır, 2 dənə almışam. Buna elə adam var, 3 bucaq deyir, eləsi var, dua deyir. Kəpənək də deyir. Dua deyirəm buna. Üçüncü zırh paketləri isə bu deyilənə görə pis part deyir. Bir az almışam bu zırh paketdən, amma deyilənə görə çox möhkəm part deyir. Çox almışam amma az amma işlətmişəm. Sonra bunun adını bilmirəm. Sonra dostlar, bildiyiniz kimi, bax, budur, qandırılır, hə. Bunun adını dəyək bilmirəm. Bilmirəm, amma biləmiş, yaxşı part deyir. Adını dəyək bilmirəm. Əgər bunun adını dəyək bilən varsa, zəhmət olmasa, yorumlarda yazsın. Hə, heç. Sonra bir dənəsini almışam. Belədir, yəni, Trobil idi deyəsəm bu. Hə, Trobil. Buna əsasən mən səski oxşadıram. Çox qəribədir. Bundan da 3-4 dənə almışam. Belə. O birisi zırh paketi isə budur. Gördüyünüz kimi dostlar. Bu da o birisi balaca form. O birisi zırh paketin, yəni bu zırh paketin böyük formasıdır. Bayağı da böyülmüş. Yəni bunun içində haradasa bir 20 dənəsi buna yetər. Mənim fikrimdə. O birisi zırh paketi isə baxın budur. Çaşdım. Budur. Bu daha... Məncə bu daha güclüdür. Bu. Onsuz da bu güclü olacaq da. Bu bundan qat-qat ağırdır. Neysə, ay dənim daha. Artıq zırh paket bitdi dostlar. Burada bir yoxdur. Neysə, bugünkü videomuz dostlar bu qədər. Öz-özdən müqayət olun. Mən də xəstələnmişəm. Bilmirəm. Yəqin tərləmişdim ona görə. Nəysə. Özündən müqayət olun, sağlam olun. Çalışın ki, xəstələnməyin. Nəysə. Əgər bu video ikinci hissəsini istəyirsinizsə, yəni zırh paketlər partlayacaq hissəsini istəyirsinizsə, yəni bugün 31 dekabrdır, düzdür. Mən o zırh paketlər partladan videonu bugün də qoya bilərəm. Yox. Ya sabah qoydum, ya o bir gün. Amma bilin ki, zırh paketlər aldığım gündür. Bu gündür, partlatdığım gündür bu gündür. Sadəcə videonu keç qoya bilərəm. Nəysə, o videonu qoymağım nasıldır. Nəysə, özünə müqayət olun, sağ olun, bay bay.